Azad Azərbaycanla Vergilər Nazirliyinin birgə layihəsi olan İqtisadi Zonada xoş gördük. Axşamınız xeyir, hörmətli tamaşaçılar. Studiyada Günel Bəhramqızıdır. Ötən həftənin iqtisadi mənzərəsini izləyəcək. Ölkədə və dünyada iqtisadi vəziyyət necə dəyişdi və hansı mühüm hadisələrlə yadda qaldı? Ətraflı xəbər tutmazdan əvvəl anonslarımıza nəzər salaq. Fitch Beynəlxalq Rating Agentliyi Azərbaycan manatının məzənnəsi ilə bağlı proqnozlarını açıqladı. Ölkədən pul çıxarılmasına yeni qadağa, bank hesabı açmadan Azərbaycandan kənara 1000 dollardan artıq pul köçürmək mümkün olmayacaq. OPEC-ə üzv olan və üzv olmayan neft hasil edən ölkələrin Viyanada keçiriləcək görüşünə Azərbaycan da dəvət olundu. Rusiya və Türkiyənin dollarsız xarici ticarət anlaşması dolların məzənnəsinə təsir edə bilərmi? Ölkədə və dünyada baş verənlər iqtisadi mənzərəni bu həftədə dəyişdi. Bir sıra maraqlı yeniliklər oldu, vacib görüşlər baş tutdu və önəmli qərarlar qəbul edildi. Həftə ərzində araşdırdığımız mövzularla tanış olmazdan əvvəl iqtisadi blokla tanış olacaq. Fitch Beynəlxalq Rating Agentliyi Azərbaycan manatının məzənnəsi ilə bağlı proqnozlarını açıqlayıb. Agentliyin analitikləri 2016-2018-ci illərdə manatın dollara nisbətən məzənnəsinin 1 manat 55 qəpik və 1 manat 70 qəpik səviyyəsində dəyişəcəyini proqnozlaşdırır. Gələn üçün yaşayış minimumu 14% və ya 19 manat artırılır. Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin sədri Ziyad Səmədzadənin sözlərinə görə 2017-ci il üçün yaşayış minimumu haqqında qanun layihəsində Azərbaycanda gələn ildən yaşayış minimumu 155 manat olacaq. Qeyd edək ki, bu il üçün yaşayış minimumu 136 manat təşkil edir. OPEC-ə üzv olan və kartelə daxil olmayan neft hasil edən ölkələrin dekabrın 10-da Viyanada keçirilən görüşündə Azərbaycanı Energetika Naziri Natiq Əliyev təmsil edib. Dövlət başçısının razılığı ilə Azərbaycan bu görüşü dünya bazarında neftin qiymətinin sabitləşməsi üçün vacib hesab edərək toplantıda iştirakə qərar verib. Azərbaycan dünya neft bazarında tarazlığın və neftin qiymətinin artmasının təmin edilməsi məqsədi ilə aparılan məsləhətləşmələrdə yaxından iştirak edib. O cümlədən Rusiya Federasiyasının Energetika Naziri Aleksandr Novakla Azərbaycan Energetika Naziri Natiq Əliyev arasında telefon danışıqları olub və rəsmi Bakı bu prosesə dəstəyini nümayiş etdirib. Qeyd edək ki, noyabrın 30-da OPEC-ə üzv olan ölkələrin Viyana samitində neft bazarında qiymətlərin sabitləşməsi məqsədi ilə hasilatın gələn ilin yanvarından 1,2 milyon barrel azaldılması ilə bağlı razılıq əldə olunub. Ölkədən pul çıxarılmasına yeni qadağa Mərkəzi Bankın İdarə Heyəti Azərbaycan Respublikasının rezident və qeyri-rezidentlərinin xarici valyuta əməliyyatlarının aparılması qaydalarını təsdiq edib. Qaydalara əsasən bank hesabı açılmadan Azərbaycanın daxilində və Azərbaycandan kənara xarici valyutada pul köçürmələri yalnız rezident və qeyri-rezident fiziki şəxslər tərəfindən aparıla bilər. Bundan sonra bank hesabı açılmadan xarici valyutada pul köçürməsi əməliyyatlarının aparılmasına yol verilmir. Azərbaycandan kənara bank hesabı açmadan xarici valyuta vəsaitlərini bir əməliyyat günü ərzində 1000 dollar, ay ərzində isə 10 min dollar məbləğdə köçürə bilər. Azərbaycan toy xərcləri üzrə dünya lideridir. Bu, BMT-nin əhali fondunun yeni açıqlanmış hesabatında öz əksini tapıb. Fondun hesablamaları toylara çəkilən xərclərə görə dünyada yaxın şərq və keçmiş Sovet Respublikalarının liderliyi etdiyini üzə çıxarıb. Lakin bu göstərici üzrə Azərbaycan hətta yaxın şərqin zəngin ərəb ölkələrində qabaqlayıb. Bu, o demək deyil ki, Azərbaycanda toylara çəkilən xərclər orta hesabla zəngin ərəblərin toy xərclərindən çoxdur. Sadəcə burada toylara çəkilən xərc orta aylıq əməkqi ilə müqayisə əsasında aparılıb. Məlum olub ki, Azərbaycanda toylara çəkilən xərc orta aylıq maaşın 9,7 mislinə bərabərdir. Hesabata əsasən ikinci yerdə Belarusdur. Bu ölkədə toylara çəkilən xərc orta aylıq əmək haqqının 9,2 mislinə bərabərdir. Üçüncü yerdə isə Rusiya gəlir. Dördüncü yerdə Balkan regionunun yoxsul ölkəsi Albaniyadır. Bu ölkədə toylara çəkilən xərc orta aylıq əmək haqqının 8,9 mislinə bərabərdir. Rusiya Qərbin sanksiyalarına məruz qalmasına baxmayaraq, dünyanın ən böyük neft şirkətlərindən birinin Rosneftin hissələrinin 19,5%-ni satmağa müvəffəq oldu. Bu il ərzində neft-qaz sektorunun ən böyük satışına imza atan Kreml sazişi qələbə kimi qəbul edir. OPEC-ə hökm edən ərəblərin Rosneftin hissələrini də özəlləşdirməsi xüsusi diqqət çəkib. Rusiyanın dövlət neft şirkəti Rosneftin 19,5%-i xarici səhmdarlara satılıb. Dünyanın ən böyük neft şirkətlərindən biri olan Rosneftin hissələrinin özəlləşdirilməsinə qərar verən Kreml sürpriz sazişlə səhmlərin təxminən 1/5-ni Qətər və Britaniya İsveçrə şərikliyi ilə qurulan Glencore şirkətinə satıb. Kreml bu özəlləşdirmədən 11,3 milyard dollar qazanacaq. Qərb ölkələri Rusiyaya qarşı sanksiya tətbiq etdiyi üçün xarici səhmdarların Rosneftin hissələrinə həvəs göstərəcəyi gözlənilmirdi. Rusiyanın son 15 il ərzində ilk dəfə neft hasilatını azaltmağa
qərar verdikdən sonra Rosneftin hissələrini satması da diqqətdən yayınmayıb. Rəsmi Moskva özəlləşdirmənin detallarını maksimum səviyyədə gizli saxlayıb. Dünya ictimaiyyəti Rosneftin hissələrinin satılması ilə bağlı ilk açıqlamanı prezident Vladimir Putindən eşidib. Bu 2016-cı il ərzində neft-qaz sektorunda gerçəkləşdirdiyimiz ən böyük özəlləşdirmə sazişi, ən böyük satışdır. Buna görə sizə və həmin saziş üzərində işləyən bütün həmkarlarınıza təşəkkür edirəm. Qeyd edək ki, Rosneft şirkətinin bazar dəyəri 59 milyard 17 milyon dollardır. Ehtimal olunur ki, ruslar şirkətin səhmlərini 2%-li endirimlə satmağa razı olub. Alıcı şirkətlər əldə etdikləri hissələrə özləri investisiya yatıracaq. Qətərin suveren investisiya fondu hər nə qədər Rosneftin hissələrində Glencore şirkəti ilə bərabər hüquqa malik olsa da, ərəblər bu şirkətin də səhmlərinə sahibdir. Qərbin sanksiyalarının təsiri altında ağır iqtisadi durumla üzləşən rusiyalı rəsmilər Rosneftin hissələrinin 11 milyard dollardan baha satılmasını qələbə kimi qəbul edir. Bu sazişdən gələn pullar dövlət büdcəsindəki ciddi defisitləri aradan qaldıra bilər. Üstəlik bu saziş çətin ki Rusiyanın neft bazarındakı hegemonluğuna kölgə salsın. Xatırladaq ki, Rosneft şirkəti bir müddət əvvəl Hindistanın Esser Oil neft şirkətinin hissələrini almaqla Rusiyanın satış bazarlarının miqyasını bir xeyli genişləndirməyə də nail olub. Elnur Teymuroğlu, Xəzər Rəsuloğlu, İqtisadi Zona. Rusiya və Türkiyənin xarici ticarətdə dollardan imtina etməsi ilə bağlı anlaşması bu ölkələrdə Amerika valyutasına tələbi azaldacaqmı? Bu anlaşmaya İran və Çinin də qoşulması ehtimalı məsələnin ciddiliyindən xəbər verir. Üstəlik, Türkiyənin digər yaxın qonşularına, Azərbaycan və Gürcüstana da ticarətin milli valyutalarla aparılmasını təklif edəcəyi gözlənilir. Bəs ümumiyyətlə, dollardan imtina cəhdi Amerika valyutasının məzənnəsinə təsir edə bilərmi? Növbəti sujetdə biləcəyik. Türkiyə əvvəlcə ölkənin daxilində başlatdığı dollardan imtina kampaniyasını indi də xarici tərəfdaşları arasında genişləndirməyə çalışır. Son günlər region ölkələri dollardan imtina ilə bağlı bir-birinin ardınca açıqlamalar verir. Hazırda dollardan imtinanı dəstəkləyən ölkələr sırasında Türkiyə və Rusiya ilə yanaşı, Çin və İran kimi böyük dövlətlər də var. Bir neçə il öncə Rusiya prezidenti Vladimir Putin də dollardan imtina edilməsi ideyası ilə çıxış etmişdi. O vaxt BRICS və bir sıra MDB ölkələri Putinin təşəbbüsünü dəstəkləmişdi. Lakin proseslərin sonrakı inkişafı Putinin təşəbbüsünün gerçəkləşdirilməsinə imkan vermədi. Bir sıra mütəxəssislər hesab edir ki, Erdoğanın təşəbbüsü də nəticəsiz qalacaq. Rusiya ilə Türkiyə arasında milli valyutalarda ödənişlərin həyata keçirilməsi nəsə də təbii dolların məzənnəsinə, dollarlaşma səviyyəsinə təsir göstərməyəcək. Nəzərə alsaq ki, iki ölkə arasındakı ticarət dövriyyəsi 23,9 milyard dollardır və əvvəlki illərdə hətta 35 milyard dollara qədər yüksəlmişdi. Artıq, xüsusən 2015-ci ildə ticarət dövriyyəsinin azalması müşahidə olunur və praktik olaraq 24 milyard dollardan az olan dövriyyə ilə dolların məzənnəsinə təsir etmək praktik olaraq mümkün deyil. Azərbaycanın əsas idxal dövriyyəsi Rusiya, Çin və Türkiyə kimi ölkələrin payına düşür. Bununla bağlı sadalanan ölkələrin dollardan imtina prosesi Azərbaycanda da manatın məzənnəsinə müəyyən qədər təsir göstərə bilər. Bəs devalvasiyadan əziyyət çəkən Azərbaycan da dollardan imtina kampaniyasına qoşula bilərmi? Azərbaycanda dollar tələb yüksəkdir. Azərbaycan iqtisadiyyatının diversifikasiyasına bağlı islahatların da əsas hədəfi onlar ibarətdir ki, ixrac artsın və ixracın artmasının əsasında ölkəyə dollar kütləsi daxil olsun, valyuta bolluğu yaransın. O baxımdan təbii ki, baxmayaraq ki, idxal ölkədən dollar aparır, amma Azərbaycan təbii ki, ixracatın dolların aparılmasında və ixrac nəticəsində ölkəyə dolların daxil edilməsində maraqlıdır. Bundan başqa, həm Türkiyə, həm də Rusiyanın milli valyutası stabil deyil. Dollardan imtina edilərsə, türk iş adamları Rusiyaya satdıqları mala görə ödənişi lirə ilə alacaqlar. Rusiya iş adamları isə Türkiyəyə satdıqları malların ödənişini rubl ilə qəbul edəcəklər. Bu zaman sual yaranır, qarşıdakı günlərdə neftin qiyməti 30 dollara qədər ucuzlaşarsa, rublun məzənnəsində nə baş verəcək? Ona görə də rubl və lirə stabil valyut olmadığından iş adamlarının buna gedəcəyi inandırıcı görünmür. Səbuhi Turan, Ramin Şapazov, İqtisadi Zona. Banklarla vətəndaşların probleminə biri də əlavə olundu. Belə ki, kreditini vaxtında ödəyə bilməyən vətəndaşlardan pulunu almaq üçün banklar daha bir üsul aylatıblar. Bankın iddiası əsasında vətəndaşın avtomobilinə həbs qoyulur və burada söhbət kreditə götürülən avtomobildən yox, ümumiyyətlə vətəndaşın öz adına olan avtomobildən gedir.
işləyirdi qardaş, hər şey qaydasındaydı. Bankdan da bir 5000 pul götürmüşdü. Yəni onunla maşın almışdıq. Yəni hər şey qaydasındaydı. Aylığını da vaxtı-vaxtında ödürdü. Gecikməyimiz yox idi. Sonradan elə oldu ki, bu iş yerlərində ixtisarlar oldu. İşdən çıxdım. Yəni banklarla ixtisar oldu, banklarla problem yaşandı. İndi hal-hazırda məhkəmələr, yəni bank həbs qoymaq istəyir maşına. Son 2 ildə bank sektorunda müşahidə olunan gərginlik problemli kreditlərin həcminin artması fonunda daha da dərinləşir. Bu gərginlik bank-vətəndaş münasibətlərində özünü daha çox hiss etdirir. Belə ki, vətəndaşlar vaxtı ilə götürdüyü krediti banklara qaytara bilmir. Elə Zaurun da bir vaxtlar dollarda götürdüyü kredit indi onun üçün baş ağrısına çevrilib. Bir neçə ayda ödəniş edə bilməyən Zaurun maşınını bank əlindən almaq istəyir. Hətta yəni elə bir şey oldu ki, mən ödəyə bilmədim, gündə 5 manat, 10 manat ödəyən günlərimdə oldu ki, yəni problem olmasın. Yəni indi axır vaxtlar görürəm ki, yəni konkret ödəmək olmur, bank da bununla razılaşmır. Yəni həbs verib maşına, indi məhkəmə indi nətər olacaq, indi yəqin gözləyirəm də prosesi gözləyirəm. Qanunvericiliyə əsasən hər bir şəxs götürdüyü borca görə bütün əmlakı ilə cavabdehdir. Lakin vətəndaşın bir evi varsa, eyni zamanda bəzi əşyaları heç cür ondan alına bilməz. Hüquqşünas Əkram Həsanov hesab edir ki, söhbət dollar kreditinə görə borcudan gedirsə, burada vəziyyət bir qədər fərqlidir. Avtomobil təbii ki, belə əşyalara aid deyil də, yəni vətəndaş avtomobilsiz də yaşaya bilər. Əgər bank ona qarşı şu iddia qaldırıbsa, vətəndaşın da ixtiyarı var ki, məhkəmədən tələb etsin ki, şəraitin əhəmiyyətli dərəcədə dəyişməsinə uyğun olaraq dollar krediti üzrə ona güzəştin tətbiq edilməsini tələb edə bilər. Və bu halda da, yəni məhkəmə onun əmlakına tutma yönəltmə edə bilər. Əkrəm Həsanovun sözlərinə görə vətəndaşlar mülki məcəllənin 422-ci maddəsi və Konstitusiya Məhkəməsinin 14 may 2015-ci il tarixli qərarına istinadən dolların məzənnəsinin kəskin yüksəlməsini əsas gətirərək yeni ödəniş qrafikinin təsbit edilməsini tələb edə bilər. Artıq praktikada bu cür məhkəmə qərarları da var. Bir neçə ay bundan əvvəl Ali Məhkəməmiz dollarla olan leasing müqaviləsinə dair belə bir qərar qəbul edib. Yəni, avtomobili vətəndaşın əlindən almaqdan imtina edib və son qərarı bu olub ki, vətəndaş istənilən halda borcu hissə olsa da ödəyir deyə onun üçün yeni qrafik tərtib edilməlidir. Əkrəm Həsanovun sözlərinə görə, dollarda olan kreditin gecikməsini əsaslandırmaq mümkün olsa da, manatla kreditlərin ödənilməməsi üçün ciddi əsas tapmaq çətindir. Ona görə də məhkəmələr çox vaxt manatla olan kreditin ödənilməməsinə görə bankların iddiasını təmin edir. Ya vətəndaş kredit borcunu ödəməlidir, ya da onun əmlakı əlindən alınır. Səbuhi Turan, Vüqar Xanlarov, İqtisadi Zona. Vergi öhdəliklərini yerinə yetirmək deyərkən vergi borcunu ödəməklə bərabər vergi bəyannamələrini də vaxtında vergi orqanına təqdim etmək yada düşür. Elə bu xüsusiyyətlər də intizamlı vergi ödəyicisini formalaşdıran əsas meyarlar sayılır. Bəs gəlin görək, ödəyicilər bu öhdəlikləri necə və hansı formada həyata keçirir və ümumiyyətlə onların bu öhdəlikləri vaxtında özü də çox rahat qaydada həyata keçirmələri üçün yaradılan şəraitdən xəbərləri varmı? Müşahidələr onu göstərir ki, bəzi hallarda vergi ödəyiciləri bəyannamələrini təqdim etmək üçün sonuncu gün vergi orqanlarına gəlirlər. Bu zaman vergi ödəyicilərinə xidmət mərkəzlərində sıxlıq yaranır. Nəticədə vergi ödəyiciləri vaxt itirib növbədə gözləməli olurlar. Biz bura gəlməklə burdakı əməkdaşların yardımı ilə hesabat tərbiq edib göndəririk. Vergi orqanı hesabatımla bağlı müraciət eləmişəm. Həm bu rübli hesabı, həm borcumu öyrənirəm, həm də ki hesabat veririm. Vergi orqanına nə ilə bağlı müraciət etmişsiniz? Rübli hesabatla bağlı. Hesabatı hər dəfə burada verirsiniz? Bəli. Nəyə görə hər dəfə bura gəlirsiniz? Yəni evdə, ofisdə, elektron qaydada da vermək mümkündür. Bu barədə məlumatınız var? Məlumatım var, amma burada çox gözəl xidmət göstərilir sözün əsl mənasında. Doğrudur, bu gün vergi ödəyicilərinin bütün növ vergi xidmətlərini bir ünvanda ala biləcəkləri, ümumilikdə Respublika üzrə 57 ünvanda vergi ödəyicilərinə xidmət mərkəzləri fəaliyyət göstərir. Buna baxmayaraq, siz bəyannamənizi son gün növbədə gözləmədən, əlavə vaxt sərf edib vergi orqanına gəlmədən, evdən, iş yerindən, bir sözlə, internetə çıxışınız olan istənilən yerdən sizə uyğun vaxta cəmi bir neçə dəqiqə vaxt sərf etməklə göndərə bilərsiniz. Xidmətdən istifadə edən ödəyicilər məmnunluqlarını bildirirlər. Əvvəllər bəyannamələri
gəlib burada edirdik, ödəyirdik. O biraz çətin olurdu da, vaxt olmurdu işlə əlaqədar. Get, gəl çətin olurdu. İndi amma onlayn vasitəsilə bəyannamələri göndəririk. O daha asandır da, evdən, ofisdən göndəririk. Vaxt itkisi olmur. Əvvəllər daha çətin gəlirdi. Gedirdi vergi orqanına, sıra gözləyirdi, növbə götürürdü, kağız tərtib olunurdu. Yəni vaxt itkisi çox olurdu. Çatdıra bilmirdim çox o zamanı. Bəzi vaxtlar hətta gözləyə bilməyib çıxıb gedirdim. Amma indi çox rahat və sərfəlidir. Gəlirəm, rahat şəkildə ödəyirəm. Qeyd edək ki, vergi ödəyicilərinə Xidmət Baş İdarəsi tərəfindən taxsiz.gov.az rəsmi internet saytında sadələşdirilmiş verginin ödəyiciləri üçün praktik vəsait də yerləşdirilib. Burada sadələşdirilmiş verginin hesablanması və ödənilməsi, bəyannamələrin tərtib edilərək vergi orqanına təqdim edilməsi üçün bütün lazımlı məlumatlar yer alır. Bundan əlavə, sadələşdirilmiş verginin bəyannaməsinin onlayn qaydada tərtib edilərək vergi orqanına göndərilməsinə dair video təlimatlar da köməyinizə gələcək. Bu təlimatlar sizə rahat və tam şəffaf şəkildə istifadəçi kodu, şifrə, parol və ya elektron imzadan istifadə etməklə bəyannaməni onlayn qaydada tərtib edərək göndərilməsində bələdçilik edəcək. Vergilər Nazirliyi vergi bəyannamələrinin vaxtında təqdim edilməsi və hesablanmış vergilərin tam həcmdə büdcəyə ödənilməsi məqsədi ilə vergi ödəyicilərinə mütəmadi olaraq xüsusi məlumatlandırıcı SMS-lər, bildiriş və elanlar göndərir. Onlarla görüş və seminarlar keçirilir, ünvanlı xidmətlər göstərilir. Bunun nəticəsidir ki, 2016-cı ilin yanvar-sentyabr ayları ərzində Respublika üzrə vaxtında elektron formada göndərilmiş bəyannamələrin xüsusi çəkisi 94.6% təşkil edib. Səbuhi Turan, Atababa Vəliyev, İqtisadi Zona. İqtisadi zonada hörmətli tamaşaçılar, Prezident İlham Əliyev tərəfindən milli iqtisadiyyat və iqtisadiyyatın əsas sektorları üzrə strateji yol xəritəsinin başlıca istiqamətləri təsdiq edildi. Strateji yol xəritəsinin əhəmiyyəti barədə bizə İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin eksperti Ramil Hüseyn məlumat verəcək. Ramil müəllim, xoş gəlmisiniz. Çox sağ olun. Strateji yol xəritəsinin başlıca istiqamətləri hansılardır? Gəlin əvvəlcə bundan başlayaq. Bildiyiniz kimi strateji yol xəritəsinin hazırlanma prosesinə bu ilin mart ayında ölkə başçısının müvafiq sərəncamına uyğun olaraq başlanılmışdır və ötən müddətdə 11 istiqamət üzrə strateji yol xəritələri hazırlanmışdır. Bununla yanaşı milli iqtisadiyyat perspektivi üzrə də strateji yol xəritəsi hazırlanmışdır. Yəni 6 dekabr tarixində təsdiqlənən 12 sənəddən ibarət strateji yol xəritələridir və burada ölkə iqtisadiyyatının bütün sahələri əhatə olunubdur. Milli iqtisadiyyat perspektivinə yanaşı hazırlanan 11 sənədin hər biri prioritet seçilmiş sektorlar üzrədir və burada xüsusi olaraq məsələn kiçik orta sahibkarlıq səviyyəsində istehlak mallarının istehsalı, bu bir prioritet sahədir və bu istiqamətdə sənəd hazırlanmışdır. Kənd təsərrüfatı və kənd təsərrüfatı məhsullarının emalı prioritet sahədir və bu istiqamətdə sənəd hazırlanmışdır. İxtisaslaşmış turizminin inkişafı ilə bağlı prioritet sahədir, bu istiqamətdə sənəd hazırlanmışdır. Peşə təhsili və təlimin inkişafı prioritet sahədir, bu istiqamətdə sənəd hazırlanmışdır. Aydındır. Bəs strateji yol xəritəsinin iqtisadiyyata nə kimi töhfəsi olacaq? 2016-2020-ci ilə kimi tədbirlər planı əhatə eləyir və bu ay dekabrın 6-sında imzalanmaqla, ölkə başçısı tərəfindən imzalanmaqla, təsdiqlənməklə yanaşı bu işə başlanılıbdır və növbəti ildən açıq şəkildə bu islahatlar çərçivəsində görülən işləri bütün vətəndaşlar hiss edəcəklər. Yəni artıq tətbiq olunma prosesi ölkə başçısı tərəfindən təsdiqlənəndən dərhal başlanılıbdır və bununla bağlı işlər gedir və növbəti ildən bu daha kütləvi şəkildə hamı görəcəkdir. Bir nüansda qeyd edeyim ki, ümumiyyətlə bu sənədlərin hazırlanmasında da dövlət təşkilatları da daxil olmaqla çox böyük bir ekspert qrupu və insanlar iştirak eləmişlər. Tək bu sənədin hazırlanmasına xarici və yerli 400 ekspert cəlb edilmişdir. Birbaşa iştiraka. Bununla yanaşı bütün vətəndaşlardan təkliflər alınmış. Rayonlarda, ölkənin müxtəlif iqtisadi rayonlarında görüşlər keçirilmiş. Həmçinin Bakıda hər bir prioritet üzrə 6 işçi qrupları olmuş və sənədləri toplamışlar. Yəni bu sənədləri oxuyan vətəndaşların bir çoxu da mənim təklifimdir. Orada əksini tapıb da deyə biləcəklər. Yəni bu şək vətəndaş özün görə biləcək. Özün görə biləcək orada öz istəklərin, öz təkliflərin iqtisadiyyatla bağlı böyük hissəsi nəzərə alınıb və sənəddə əksini tapıbdır. Bu baxımdan da Azərbaycanda qəbul olunan digər sənədlərdən öz yeniliyi ilə fərqlənir. Ölkəmizdə ilk dəfə
bu şəkildə bir strateji xəritə qəbul olunmuşdu iqtisadiyyat üçün. Aydındır. Bəs sahibkarlığın konkret olaraq inkişafı ilə bağlı nə kimi məqamlardan söhbət gedə bilər bu sənədlərdə? Konkret olaraq kiçik və orta sahibkarlığın inkişafından söhbət getsə. Çox yaxşı qeyd edirsiniz. Çünki ən mühüm məsələlərdən biridir kiçik və orta sahibkarlığın inkişaf məsələsi. Məhz bunun üçün də strateji yol xəritəsinin prioritet istiqamətlərindən biri kiçik və orta sahibkarlıq səviyyəsində istehlak mallarının istehsalı üzrə strateji yol xəritəsidir və bu məhz kiçik və orta sahibkarlığın inkişafına hesablanıbdır. Və istehsal və emalla bağlı nə kimi tədbirlərin görülməsi gözlənilir? Sənəddə emal məsələsinə xüsusi diqqət yetirilibdir və bu müxtəlif sahələrdədir. Məsələn üçün bir misal qeyd edim ki, də bizdə bir çox məhsullar ilkin variantda istehsal olunur, amma onun emalı ilə bağlı bizdə problemlər vardır. Hətta elə məhsulumuz var ki, onun xam malı bizdə var, amma emal olmuş məhsulu ölkə kənarından alırıq. Bunun üçün dəyər zəncirinin bütün mərhələlərində inkişaf nəzərdə tutulub və bütün emal sektoruna ciddi fikir verilir. Bununla bağlı dövlətin təşviq siyasətləri də nəzərdə tutulub ki, bizdə emal inkişaf eləsin. Və bu xəritədə əsas yerlərdən biri də siz əvvəldə qeyd etdiyiniz kimi turizm və kənd təsərrüfatı sahəsi tutur. Bu sahələrin inkişafı ilə bağlı daha konkret hansı tədbirlərdən söhbət gedəcək? Buna aydınlıq gətirə bilərikmi? Bəli. Onu qeyd edim ki, burada ixtisaslaşmış turizm ilə bağlı strateji yol xəritəsi hazırlanıb. Eyni zamanda kənd təsərrüfatı və onun kənd təsərrüfatı məhsullarının emalı ilə bağlı da strateji yol xəritəsi var. Yəni turizm kənd təsərrüfatı hər birinin ayrılıqda özünün yol xəritələri var, təsdiqlənibdir və ölkə vətəndaşları da bununla tanış ola biləcəklər və turizminin inkişafı ilə bağlı tədbirlər yol xəritəsindən öncə də görülübdür. Yəni ölkə başçısının sentyabr ayında əlavə tədbirlər haqqında müvafiq sərəncamı vardı. Ondan turizmin inkişafı ilə bağlı tədbirlər görülür və 2020-ci ilə kimi də yeni sənəddə tədbirlər əksini tapıbdır. Eyni zamanda kənd təsərrüfatı ilə bağlı deyərdim ki, ən əhatəli bir strateji yol xəritəsi hazırlanıbdır və Azərbaycan kənd təsərrüfatı ilə bağlı bu tip sənəd ilk dəfədir hazırlanır və qəbul olunur. Burada həm dayanıqlı inkişaf prinsipi nəzərə alınır, həm ərzaq təhlükəsizliyinin təmini, həm rəqabət qabiliyyətli kənd təsərrüfatının formalaşdırılması, eyni zamanda kəndin inkişafına töhfə verilməsi. Elə bir siyasət həyata keçiriləcək ki, yaxın müddətdə kənd əhalisinin də rifah halının yüksəldilməsində ciddi irəliləyişlər olsun. Eyni zamanda kənd təsərrüfatının ərzaq təhlükəsizliyinin təminində də rolu artırsın. Eyni zamanda ixracda da. Bildiyiniz kimi Azərbaycan dövləti son illər kənd təsərrüfatına ciddi dəstək göstərir. Amma bizdəki dəstəklərin əsas hissəsi dəyər zəncirinin ilkin mərhələsindədir. Yəni məhsul istehsal mərhələsindədir. Amma bu sənəddə onun emalı da qoyulub ki, yəni biz məhsul istehsal elədik, məsələn pambıq istehsal eləyiriksə, növbəti mərhələdə onun mahlızdan ipliyi alınması və yaxud da ki, ondan toxuculuq sənayesinin, trikotaj sənayesinin inkişafı üçün hansı tədbirlər görüləcəkdir və yaxud da ki, meyvə tərəvəzi ilə bağlı eyni şəkildə ondan növbəti mərhələdə emal eləyək biz və hazır məhsul dünya bazarına çıxardaq. Maliyyə dəstəyi nədən ibarət olacaq və hansı formada özünü göstərə bilər? Çox yaxşı sualdır və sizə onu da qeyd edeyim ki, tədbirlər sözdən ibarət deyil ki, filan tədbir həyata keçiriləcəkdir. O tədbirin investisiyası da hesablanıbdır ki, bu tədbir üçün nə qədər vəsait sərf olunacaq. Və bu vəsaitin mənbələri ilə bağlı da hesablamalar var ki, bu Azərbaycan dövlətinin öz vəsaitləri, beynəlxalq maliyyə qurumlarından alınan kreditlər və yaxud da ki, özəl sahibkarlığın bura cəlb edilməsi, burada hamısı hər bir nüansına kimi hesablanıbdır. Onu da qeyd edeyim ki, yəni yeri gəlmişkən, strateji yol xəritəsində biznes mühitinin yaxşılaşdırılması əsas istiqamətlərdən biridir. Onunla yanaşı, bizdə özəlləşdirmə orada qoyulubdur ki, hətta bu dövlət mülkiyyətində olan müəyyən açıq və qapalı tipli səhmdar cəmiyyətlərinin yaxşılaşdırılması və növbəti mərhələdə özəlləşdirməyə çıxarılması. Həmçinin insan kapitalı ilə bağlı çox maraqlı müddialar var orada ki, orada onunla yanaşı fiskal və monetar siyasətlə bağlı çox yaxşı müddialar var orada və qızıl ortanın tapılması üçün görüləcək tədbirlərdən söz açılır. Demək olar ki, bu indi qeyd elədiyimiz kimi 12 ayrı sənəddir, amma bunların da hər biri bir-birindən əlaqəlidir. Yəni peşə təhsilinin yaxşılaşdırılması ilə bağlı və təlimin strateji yol xəritəsində həm də kənd təsərrüfatına aidiyyəti var, həm də turizmə aidiyyəti var. Çünki peşə təhsili verilən kadrlar növbəti mərhələdə hansı sektorlarda işləyəcək? İnsan kapitalı. Bəli, hamısı bir-biri ilə zəncirvari əlaqəlidir. Bu sənədləri ayrı-ayrılıqda götürəndə də hamısı öz sahəsi üçün mükəmməl hazırlanmış bir sənəddir. Eyni zamanda bir-biri ilə kompleks halda baxandadır. Aydın, biz də dərin təşəkkürümüzü bildiririk. Minnətdarıq maraqlı məlumatlarınız üçün. Hörmətli tamaşaçılar, siz Azad Azərbaycan
Azərbaycanla Vergilər Nazirliyinin birgə layihəsi olan iqtisadi zona verilişini izləyirdiniz. Yeri gəlmişkən, vergi qanunvericiliyi və inzibatçılığı ilə bağlı istənilən məlumatı istənilən vaxt Nazirliyin 195 çağrı mərkəzi, xidmət mərkəzləri, eləcə də rəsmi və sosial şəbəkələrdəki səhifələri vasitəsilə əldə edə bilərsiniz. Qarşıda bir elanımız və siz bankın təqdimatında valyuta məsələsi haqqında məlumatımız olacaq. Növbəti həftə görüşmək ümidilə sağ olun, diqqətiniz üçün təşəkkür edirik. Vergi ödəyicilərinin nəzərinə 21 oktyabr, vergi ödəyicilərinin nəzərinə 21 noyabr 2016-cı il tarixi aşağıdakı vergi bəyannamələrinin təqdim edilməsinin son günüdür. Əlavə dəyər vergisinin bəyannaməsi, idman mərc oyunlarından uduşlar əldə edən şəxslər üzrə gəlir vergisi bəyannaməsi, yaşayış və qeyri-yaşayış sahələrinin təqdim edilməsi üzrə sadələşdirilmiş vergi bəyannaməsi, aksiz bəyannaməsi, yol vergisi bəyannaməsi, mədən vergisi bəyannaməsi. Valyuta məzənnəsini CDB Bank təqdim edir. Valyuta məzənnəsini CDB Bank təqdim etdi. Etimada, sədaqətlə.